Hal-hazırda biz Azərbaycanın ən safalı yerlərindən biri olan Göygöl Milli Parkındayıq. Təqribən bir həftəyə yaxındır ki, buraya minlərlə turist axın edir. 2008-ci ildə Milli Parka giriş üçün qoyulan məhdudiyyət artıq aradan qaldırılıb. Yarım saatdir buradasınız. Yarım saatdir, hə. Bu, əvvəl də yəqin burada olmuşsunuz. Olmuşam, hə. İlk dəfə buradasınız. Yox, bir 10 il o var. 10 il bundan qabaq burada olmuşam. Necədir vəziyyət? Çox qəşəng, çox əla. Maşallah, maşallah. Qiymətlər necədir? Qanaət bəxşdir, istəyir öyül, yaxşıdır. Yolu vermiyorlar. I'm from Spain. What do you think about Göygöl? I think the experience in Göygöl was very nice. For us that we are coming from abroad, it's very good to have our weekend, some places to go in Azerbaijan, and we really liked our day here. Gelmiştiniz mi Göygöl'e? Evveler. 77. ilde bir daha gelmişim. 77'de gelmişim, şimdi biraz da yaxşılaşım. Yolunda böyle yollar təmiz idi, adı yok idi, indi yaxşılaşım. Artıq neçə ildir həsrətində idik, bağlanmışdı bura, indi ürəyimiz açıldı. Bir çimməyə də icazə vəsəlləm zor olaq.